Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, hamınızı hoş gördük. Yeni 3 otaqlı 130 kvadrat təmirli mənzildəyik. Bugün sizə bu mənzili təqdim edəcəyik. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Ləziz House restoranının arxasında yeni tikili 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 130 kvadrat qeyd etdiyimiz kimi ümumi sahəyə malikdir və qanuni 3 otaqdan ibarətdir. Mən mənzili sizlere təqdim edəcəm. Təqdimatdan öncə xahiş olunur, kanalımıza abunə olub videomuzu beğenmeyi unutmayın. Bu sayede sizi həm dəstək olacaq, həm də digər satışda olan mənzillərdən dərhal xəbərdar olacaqsınız. Keçək mənzilimizin təqdimatına. Mənzilimizin koridor dəhliz hissəsindəyik. Orada mənzilimizin giriş qapısı yerləşir. Giriş sanitar qovşağı, mətbəx, döşəmə granit mərmərdən və istifoldan ibarətdir. Soldan sağa doğru olan mənzilin yerləşməsini deyim sizə. Burada mənzilimizin hamam otağı yerləşir. Orada yataq otağı yerləşir. İkinci yataq otağımız yerləşir. Qonaq otağımız yerləşir. Mətbəximiz. Orada mənzilin ikinci sanitar qovşağı və burada qardırob otağı yerləşir. Döşəməni az öncə gördünüz. Granit mərmərdən ibarətdir. Hal-hazırda mənzildə yaşayış olmadığı üçün nisbətən qaranlıq düşə bilər. Burada belə bir qardırob otağımız var. Kifayət qədər geniş ölçüyə malikdir. Əşyalarınızı rahatlıqla ora yerləşdirə bilirsiniz. Burada mənzilin sanitar qovşağı yerləşir. Sanitar qovşağıdır. Hər bir hissəsin çamaşırxana kimi istifadə edir. Bir hissəsini sanitar qovşağı işlədə bilərsiniz. Bura mənzilin çamaşırxanasıdır. Yəni paltar yuyan maşınınızı gətirib qoyursunuz. Orada sanitar hissəsi var, su krantı var və elektrik avadanlıqları yerləşdirilib. Burada da qurutma aparatı qoyulmuş şəkildədir. Mənzilin bütün otaqları çox genişdir. Yəni 130 kvadrat həqiqətən də bu evdə var. Baxın, belə bir geniş mətbəx hissəsi var. Əzləyicilərimiz kifayət qədər geniş ölçüyə malikdir. Baxın, soyucunuzu qoymaq üçün istədiyiniz ölçüdə soyucunu bura yerləşdirə bilərsiniz. Burada masa qoymağa yer var, divan qoymağa yer var, televizor qoymağa yer var. Gün düşəndə mənzildir, görürsünüz və mənzilin mətbəxindən eyvana çıxış var. Mənzildə qeyd edim ki, iki eyvan var. Hər ikisi də çox genişdir. Hündürlük çox gözəldir. Təqribi 2.90 olar hündürlük. Yenidən qayıdırıq dəhliz hissəsinə. Burada mənzilimizin zalı qonaq otağı yerləşir. Belə bir qonaq otağımız var. Görürsünüz genişliyin. Döşəmə parketdir. Mənzili alırsınız və girib yaşayırsınız. İstəsəniz öz zövqünüzə uyğun aboylarını dəyişə bilərsiniz. İndi bu ev sahibinin öz zövqünə uyğun vurduğu aboylarda, amma döşəməsində və yaxud da hər bir şeyində, heç bir şeyində yəni problem yoxdur. Çılçıraq və pərdələr öz qaydasında, kifayət qədər geniş ölçüyə malik qonaq otağımız var. Gördüyünüz kimi bütün əşyalarınızı bura rahatlıqla yerləşdirə biləcəksiniz. Qayıdırıq yenidən koridor hissəyə. Burada mənzilimizin uşaq yataq otağı yerləşir. Qazı, suyu, işıq daimidir. Sənəd kupçadır. İstilik sistemi, kombidir, otaların hamısında bateriyası var və belə bir geniş eyvan var. Həm uşaq yataq otağından, həm də böyük yataq otağından çıxış var, həm də mətbəxdən eyvana çıxış var. Yenidən qayıtdıq koridora. Burada böyük yataq otağı yerləşir. Valideyn yataq otağı. Kondisioneri də var. İki kondisioner var evdə. Və həmin bu otaqdan da eyvana çıxış var. Gün düşən mənzildə qeyd. Yəni videoda görürsünüz ki, mənzilə gün düşür. Sonra müştərilər səhər saatlarında gəlirlər, mənzilə baxırlar. Deyirlər ki, bu evə gün düşür. Amma halbuki video çəkəndə günü görmürlər. Burada isə mənzilin hamam otağı yerləşir. Aksesuarlarla təmin olunmuşdur. Tam hazır 3 otaqlı mənzil. Keçək mənzilin ümumi məlumatına. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsi, Ləzzi restoranının arxasında yeni tikili 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir.
Qanuni 3 otaqlı 130 kvadrat ümumi sahəyə malik bir mənzildir. Sənədlər qaydasındadır. Kupsası çıxarışı var, binada həyət var, 2 lift var. Bu qədər. İnfrastrukturla zəngin bir ərazidə yerləşir. Yaxınlığında məktəb, bağça, yaşıl yükləri fəaliyyət göstərir. Qiymət aşağıda əlavə məlumat bölməsində və rəylərdə qeyd olunacaq. Real alıcıya endirim olunacaqdır. Mənzil haqqında bu qədər. Allah alana və satına xeyir versin.